Son günlər Azərbaycanda koronavirusa yoluxma dərəcəsinin artması müşahidə edilir. Yoluxma sayı ilə sağalma arasında fərq artır. Bu, koronavirusla mübarizədə yeni bir situasiya yaradıb. Əsas səbəb vətəndaşların karantin rejiminin tələblərinə əməl etməmələridir. Bunu Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov operativ qərargahın keçirdiyi brifinqdə deyib. O bildirib ki, yoluxma sayının artması, yenidən karantin rejiminin yumuşaldılması prosesinin dayandırılması, məhdudlaşma qaydalarının qoyulması məsələsini aktuallaşdırıb. Müxtəlif variantlar müzakirə olunub. Tibbi ərazi bölmələri idarə etmə birliyi, ekspertlər, infeksionistlər operativ qərargaha müraciət ediblər. İbrahim Məmmədov qeyd edib ki, bu baxımdan Azərbaycanda karantin rejimi yenidən sərtləşdiriləcək. Onun sözlərinə görə cümə günü axşamdan bazar ertəsi səhərədək tam qapadılma, hərəkətin məhdudlaşdırılması, ictimai nəqliyyatın, fərdi nəqliyyatın məhdudlaşdırılması, küçəyə çıxmanın qadağan olunması, mağazaların bağlanması həyata keçiriləcək. Bununla bağlı sabah baş nazir Əli Əsədovun qərarı olacaq.